Paragraf 2.2 Fərdi kompüterin texniki təminatı hardware. Mövzumuz önəmli və biraz da geniş mövzudur. Amma qeyd eləməliyəm ki, çətin bir mövzu deyil, çünki burada istifadə etdiyimiz bir çox terminlər, bir çox anlayışlar, həm gündəlik həyatımızda qarşılaşdığımız anlayışlar olacaq, həm də kitabların demək olar ki, əksəriyyətində bu mövzulay bağlı məlumatlar sizin qarşınıza çıxıb. Deməli, kompüter proqram vasitəsilə idarə olunan qurğudur. Bunu bir tərif olaraq yada saxlayırıq və Bu tərif bizə bunu deyir ki, kompüterin işləməsi üçün həm qurğu, həm də proqramlar, həm qurğular, həm də proqramlar olmalıdır. Bu dəfə proqramlarla işimiz yoxdur. Əsasən qurğulardan danışacağıq. Hal-hazırda ekranda stolüstü fərdi kompüteri görürsüz. Əvvəlki dərslərdə danışmışdıq və bu gün də testlərdə gördük ki, kompüterin müxtəlif növləri var. Bununla bağlı testləri işlədik. Bayaq müzakirə etmişdik ki, prototip yığcam kompüterlər. Yığcam kompüterlər hal-hazırda ekranda gördüyünüzlə müqayisədə çox xırda, kiçik formada olur və əslində monitor, klaviatura olur, sadəcə bu sistem bloku daha kiçik, daha yığcam bir formada olur. Onlar prototip qrupuna aid edilir amma bizim proqramımız təkcə MX sertifikasiyada yox, dövlət qulluğunda da, magistərdə də proqram bu stolüstü fərdi kompüter üzərində qurulur. Yəni hansısa bir düşündürücü test sizin qarşınıza çıxsa, bu zaman notebooku yox, hansısa digər bir kompüteri, telefonu yox, məhz bu kompüteri gözünüzün qarşısına gətirməlisiz və fikirləşməlisiz. Yaxşı, bu kompüter nələrdən, hansı hissələrdən ibarətdir? Monitordan, sistem blokundan, klavyaturadan və manustan. Yəni bu 4 dənə hissə varsa, kompüterin içində proqramlar da varsa, elektrik enerjisinə qoşub kompüteri yandırıb istifadə eləyə bilərik. Təbii ki, bundan başqa printer, skaner kimi kolonkalar və s. də kompüterə qoşmaq olar. Testlərdə də bayaq danışdıq, bunlar adlanır periferiya qurğuları. Periferiya qurğuları kompüterin işini im iş imkanlarını artırır. Amma o qurğular olmadıqda belə bu 4 dənə standart qurğu vasitəsi ilə biz kompüteri idarə eləyə bilərik, kompüter işlək vəziyyətdə olur. Yaxşı, bəs bunların funksiyası nədən ibarətdir? Əvvəlcə sistem bloku. Sol tərəfdə gördüyünüz qutu sistem bloku və ya case. Sistem bloku, yəni özü o qədər də önəmdə axan bir şey deyil. Ə özünün dizayni fərqli ola bilər, görünüşü fərqli ola bilər. Amma sistem blokunun belə fantastik bir dizayna malik olması həmin qurğunun güclü sürətli olması anlamına gəlmir, həmin kompüterin sürətli olması demək deyil. Əgər bunun içində olan qurğular, keçən dərs baxmışdıq, prosessordur, RAM-dır, videokartdır, ana plata növdür və s., bunun içinə yerləşdirilən qurğular güclü və sürətlidirsə, o zaman kompüterimiz güclü və sürətli olacaq. Bu belə. Yəni sistem blokunun üzünə belə kənardan baxıb, "A, nə yaxşı bu güclü kompüterdir" deyə bilməsiniz. İçindəkilər, içinə yerləşdirilən ıı, önəmli qurğular. Güclüdürsə o zaman kompüter güclüdür. Monitor. Monitor bizə kompüterdə gedən prosesləri və ya məlumatları göstərmək üçündür. Yəni kompüterdən informasiyanı xaric edən bir qurğudur. Biz monitor sayəsində gedən prosesləri görürük və kompüteri idarə edə bilərik. Ki kompüteri idarə edəndə əsasən istifadə etdiyimiz iki qurğu klaviatura və mausdur. Həm maus vasitəsilə həm də klaviatura vasitəsilə kompüterə əmrlər verə bilərik. Məsəl üçün, maus vasitəsilə hər hansı bir pəncərənin X düyməsini vurursunuz. Bu zaman siz pəncərəni bağla əmrini kompüterə vermiş olursunuz. Ya oxda klaviaturadan Alt F4 kombinasiyasından tutaq ki, istifadə edədiləriz, yenə də eyni formada kompüterə bir əmr vermiş olursunuz. Həmçinin klaviaturadan yazılar yaza bilərsiniz, beləliklə də kompüterə informasiya daxil edə bilərsiniz. Və bu quruluların funksiyalarını ilk öncə belə məntiqi olaraq tam qavramaq lazımdır ki, fərqli tip suallarda vəziyyətdən çıxa bilək. Sistem bloku, monitor, klaviatura və mas. Bunlar fərdi kompüterin tərkib hissələridir. Ki, fərdi kompüterin növləri var idi, e, notebooklar, netbooklar, planşetlər, tabletlər, smartfonlar. Keçən dərsimizdə onları təbii ki, yadda saxlamalıyıq. Bu belə Keçdik növbəti hissəyə. Əslində mən bir az əvvəl e, hal-hazırda ekranda gördüyünüz slaydla bağlı danışdım. Qırmızı çevrənin içərisində olan fərdi kompüterin özüdür. Yəni standart hissələri. Amma bu kompüterdən daha məhsuldar istifadə etmək üçün biz printer, skaner kimi qurğuları əlavə olaraq kompüterə qoşa bilərik. Bunlara giriş qurğuları, çıxış qurğuları deyillər. Gələcəkdə bunun haqqında danışacağıq növbəti dərsimizdə. Məsələn Informasiyalar önəmli olan məlumatların bir kopyasını, tutaq ki, DVD diskə, hard diskə və sair hansısa bir yaddaş qurğusuna kopyalaya bilərik ki, həm kompüterdə qalsın, həm də bir kopyası başqa yaddaş qurğusunda qalsın. Bax, bu tip kənardan qoşa biləcəyimiz qurğular kompüterin imkanlarını artıran qurğulardır. Onlara periferiya deyirik. Qırmızı çevrənin daxilində olanlar isə fərdi kompüterin əsas hissələridir. Ki, bu arada emal edici qurğular deyə bir anlayış da var. Hansı ki kompüter işləyən zaman o prosessordur, RAMdır, video kart da informasiyanı üzərində işləyir və onlar bu case-in sistem blokunun içində olurlar. Onlara bəzən emal edici qurğular deyillər. Və əlavə olaraq yadda saxlamalısınız, əgər hansısa bir testdə sizin qarşınıza çıxsa ki, informasiyanı emal edən qurğu hansıdır? Cavabı prosessor olaraq götürəcəksiniz. Əgər tək-tək verilibsə, informasiyanın kompüterdə emal edilməsini prosessor həyata keçirir. Emal nədir bəs? informasiyan üzərində görülən hər hansı bir iş. Məsələn Excel-də apardığınız hesablamalar, Word-də hərif səhvi var, yazıb silib düzəldirsiniz. Bax, bütün icra etdiyiniz işlər nə olursa olsun, hamısına ümumi olaraq EMAL deyirlər. İşin nə olması önəmi yoxdur. Görülən işlərin hamısı ümumilikdə adlanır, Kompüterdə görülən işlər təbii ki, EMAL. Və bu EMAL prosessor tərəfindən birbaşa həyata keçirilir. Sualınız olanda soruşun ha. Mən belə qısa-qısa fərslər verirəm ə dedi ki, kompüterin bu 4 qurğusundan biri sistem blokudur və prosessor, RAM, videokarta kimi önəmli qurğular bu sistem blokunun, yəni case-in case içində yerləşir. Növbəti slaydımızda siz case-in yanan, açılmış bir formasını görürsüz. Bəlkə ehtimal ki, bunu söküb içinə baxmısınız, nə olduğunu içində görmüsüz, amma biz, eee, test yönümlü, yəni kitablarda daha çox nəyin adı çəkildisə, onlar haxtında danışacağıq. Deməli Buradan başlayırıq. Qida bloku. Arxa yuxarı hissədə olan qutu qida bloku adlanır. Qida kompüter nə ilə qidalanır? Elektrik enerjisi ilə. Bax, elektrik naqilini qoşursuz elektrik cərəyanına, elektrik mənbəyinə və bu elektrik gəlir bu qida blokuna. Qida blokuna gələndən sonra qida bloku elektrik enerjisini digər qurğulara paylayır. Hansa burğuya 6 volt lazımdır, tutaq ki, hansınəsa 12 volt lazımdır və sair, hər yəyə lazım olan qədər paylayır. Ki blokon funksiyası bundan ibarətdir. Ardıcılığı pozacağam. Ana plata növbəti qurğu. Bax, arxa planda belə yaşıl rəngdə qarışıq rəngdə dəsinə tam yaşıl da deyil. Bax, bu bir lövhə görürsüz. Tam görə bilmirik bunu. Bu lövhə adlanır ana plata sistem platası və ya sistem lövhəsi. Və ə, kompüteri montaj edəndə, quranda, qurğuları yığanda birinci ana platanı bura birləşdirirlər və prosessoru, ramı, video kartı bunun kimi önəmli qurğular yerləşdirilir bu ana platanın üzərinə. Ana plata yəni həmin o qurğuları həm fiziki olaraq tutub saxlayır, həm də onlar arasında informasiya mübadiləsini təmin edir. PCI yuvaları birazdan danışacağıq, ana platanın üzərində olan yuvalardır ki, hansı ki müxtəlif qurğuları ora taxa bilirsiz. CPU və pər. CPU prosessordur, qısa yazılışdır. Pər prosessor kompüterdə ən gərgin işləyən qurğudur və gərgin işlədiyinə görə də qızır, isinir. Prosessora da ana platanın üzərinə bərkidildikdən sonra bir də onun üzərinə küllər, pər yerləşdirirlər ki, həmin pər prosessorun qızmasını qarşısını almağa çalışır. Bildiyiniz kimi, kompüterlərdə pərlərin havalandırma sistemlərinin sayı çox ola bilər. Məsələn, burada da bilən gördüyünüz kimi havalandırma sistemi var. Bu ümumi içəridə hava axını yaradır və bütün qurğulara xidmət göstərir. Amma məsələn bu daha çox prosessorun isinməsin qarşısını almaq üçündür. Disk sürücüləri, diskovodlar, diskləri taxdığımız qurğular da adətən ön üst hissədə yerləşirlər sistem bloklarında. DVD, CD diskləri burdakı bu qurğuya taxırıq. Enerji və data şəkiləri. Burada olan naqillərin bəziləri informasiyanı daşımaq üçündür, bəziləri də elektrik enerjisini daşımaq üçündür. Və hard disk. Keçən dərslərdə hard disk haqqında, yaxdı bunun bir rəqibi var idi da? SSD. Artıq hard disklərdən daha çox SSD-lər istifadə olunur. Hard disklər və ya SSD-lər böyük həcmli yaddaş qurğularıdır. Və kompüterimizin yaddaşında olan hər şey, əgər kompüterimizdə hard disk mövcuddursa, hard diskin içində, SSD mövcuddursa, SSD-nin içində olur. Və nə demişdik? SSD ilə hard disk-in ən əsas fərqi sürətdir. SSD ilə təchiz olunmuş, içində SSD olan kompüterlər hard disk olan kompüterlərlə müqayisədə dəfələrlə sürətli işləyirlər. Kompüterin işə düşməsindən tutmuş bir çox prosesləri, render və sairə bir çox işlərdə artıq sürət fərqi ciddi şəkildə hiss olunur. Bu belə. Müəllim bir sual verə bilərəm. Buyurun ə deməli kitablarda bəzən verirlər ki, məsələn, metodik vəsaitlərdə mən baxmışam ki, deyirlər 4 dənə daxili yaddaş var. Deməli, Winchester, register yaddaş, kəş yaddaş. Winchester daxili yaddaşdır. Yəni hard diskdə, müəllim, onun demək daxili yaddaşdır Winchester. Aha. Hə, bəzilərində də belə yazılıb var. Yəni onun hansını yaza bilməz də. O sizin səf yaddağınızda qalır. Hard disk daxili yaddaşdır onu təzən dəyiqləşdir indi video yə da düşür sonra kimin sayı adında səhflər. Mənim bir dəqiqə bu hard disk xarici yaddaş qurğusudur. Hə, məndə. Ancaq həm də daxilində olur da. Bunun da daxilində olur da bu. O içəridə çöldə olmasına görə deyil. Hə, nə üçün onu elə həmşə xarici yaddaş deyirik? Axı və ya fərziyyət də iş kompüterin içində və ya çöldə demək deyir. Nəticə də ana platalarının üzərində olanlar. Yo, yo, yo. Kanalın xaricində olan daxili, e, kompüterin daxilində olan xarici ha. yaddaşdır. Aktiv və səsi deyir, bəli. Bəli. Xarici yaddaş qurğularının funksiyası: informasiyanı saxlamaq və elektrik enerjisi olmayanda da daşmaq. Siz bu hard diski kompüterdən söküb istədiyiniz yerə apara bilərsiniz, daşıyırsınız. Rəsmi e, e RAM, ROM bunlar onlar daxili yaddaşdır. İkisi də. İçdə yox. Ana platanın üzərində olanlar ama platform zəndroma bağlı yətdə söylədim. Belə ümumiyyətlə deyə bilərik, bəli, o formada deyə bilərik. Amma normalda daxili və xarici yaddaş funksional bölgüdür. Yəni hansı qurğularla ki, siz informasiyanı saxlaya bilərsiniz, amma da götürüb bir yerdən başqa yerə apıb ala bilərsiniz, onlar xarici yaddaşdır. Daxili və xarici sözü kompüterin içində, çölündə demək deyil. O mənaya gəlmir. Biz tutaq ki, götürdük bunu, hard disk bu HDD-ni. Nə götürdünüz? Götürdük bu hard diski. Hə start ki götürdük bunu, onda kompüterdə yaddaşa verdik. Onda hara düşür? Yaddaşa. Kompüter açılmaz. Hard disk kompüterin içindən söküb çıxardaq biz. Hə, hə, əməliyyat sistemi hard diskinsdə də axı. Nətar kompüter açılacaq? Bəli, hə, götürə bilmərik. Ona görə nətar bilərsiz? Yadlaş, yadlaş, <laughs> yadlaş. Elə yox. Elə e, yox. Götürə bilmə yox, bilərik. Yəni ki, onda mümkün deyil də nəsı yaddaşa vermək. Mümkündür, təbii ki mümkündür. Kompüterinizin içində olan hər şey hard disk varsa, hard diskin içindədir. SSD varsa, SSD-nin içində nədir? Siz də, onu görə bilərsiniz. Bunu... O da xarici yaddaş Qurğusudur. Hə, o da xarici yaddaş Qurğusudur. Siz bunu burdan söküb çıxardıb başqa bir kompüterə qoşub açıp baxa bilərsiniz içində nə var, nə yox. Hə, ona görə başa düşdüm. Sadəcə bunu burdan söksəz bu kompüter işləməyəcək. Amma misal üçün RAM daxili yaddaş Qurğusudur. RAM-ı söküb kompüterdən çıxartdığınız anda orada hər şey silinir. Heçinə qalmır. Kompüteri söndürürsüz, RAM-da hər şey silinir. Kişi olaraq mənim sökmək olar da, amma işləmir. Hə, bəli, İçin, iş, işləmir deyəndə içində məlumat qalmır. Yox, yəni həmin kompüter işləmir də. Həmin kompüter işləmir. Əgər başqa bir hansısa. Çünki əməliyyat sistemi ROM-dan belə də xarici yaddaşdan yüklənir, sərt diskdən. Bəli, hard diskdən ha. istifadə etmək artıq nə varsa. Nə varsa. Bundan bağlı deyəsən ciddi problemlərimiz var. Önemli məsələdir bu. Deməli, bax, disk PC qovluğuna daxil oluram. Bunu praktik olaraq göstərim sizə. Disk PC-yə daxil oldum. Burada görürsüz C diski və D diski var. Adətən belə 2 dənə hissəyə bölünmüş formada olur. Hard disk və ya SSD. Bular mənim kompüterimin yaddaşında olan hər şey bu, bunun və ya bunun içindədir, bunların birinin içindədir. Məsələn, əməliyyat sistemləri, proqramlar C diskinin içindədir. Digər şəxsi fayllarım da bu D-nin içindədir. Ya hard diski söküb çıxardasınızsə, bu da bu da kompüterdən çıxdı deməkdir. Və bu kompüter açılmayacaq. Çünki amaliyə sistem yoxdur. Amma hard diski aparıb gedib başqa bir kompüterə qoşarsınız kabel vasitəsilə və açıp baxarsınız ki, bunun içində nə var. Məsələn, kompüter xarab oldu, tutaq ki, açılmır da, hər şey dağılıb, yanıb, amma hard disk sağlam vəziyyətdədir. Siz hard diski söküb hansısa bir məsələn, ustaya da verə bilərsiniz ki, sök bu hard diskin içində olanları çıxart ver mənə. Və ya özünüz də kompüterə qoşa bilərsinizsə, e, hər hansı bir formada kompüterə qoşub onun içinə girib baxa bilərsiniz ki, orada nə var, nə yox. Yəni normalda bunu bir dənə deyim, daxili və xarici yaddaşı kompüterin içində və çölündə olaraq fərqləndirmirik. Daxili, xarici, içində, çölündə demək deyil. Xarici yaddaş qurğuları informasiyanı saxlamaq və daşımaq üçün istifadə edə biləcəyimiz qurğulardır. Hard disk-in kompüterin içinə qoyulan versiyaları da var. Bax biz yanımızda flash kartlar vəsail daşıyıırıq, hə? Məsələn, daha çox informasiyadan işləyən şəxslər yanlarında hard diskəyə SSD daşıyırlar. Çünki USB flash yaddaşlar daha kiçik həcmə malikdirlər. DVD CD disklər daha kiçik həcmə malikdirlər, amma hard disklərin və SSD-lərin həcmi daha böyük olur. Ona görə də böyük həcmli informasiyanı işləyən şəxslər məlumatları bir yerdən başqa yerə daşımaq lazım gəldikdə hard disklərdən və ya SSD-lərdən istifadə edirlər. Onlar üçün daha sərfəlidir. Amma istehsalçılar hard diskləri və SSD-ləri iki formada istehsal edirlər. Bəzilərini kompüterin içinə yerləşdirmək üçün, bəzilərini də kənarda yanımıza daşımağımız üçün mən birazdan olar haqqında da danışacağam yenə uzun uzun. Xarici yaddaş sürücülərinin, bəli. bəli. Ə, biz kompüterdə mid istifadə diski yanar. Yəni çox adam deyir ki, dizinizin üstündə çox qoymayın, yanar hardisk. O, Ə, yox, yox, siz kompüterə yandırmaq istəyirsinizsə, notebookda ağır bir proqram açın və onu qoyun yorğanının üstünə. Yumşaq bir şeyin üstünə. O zaman küllərlər, havalandırma sistemləri bağlanacaq amma istifadə etdiyiniz proqramda hə ağır olsun da kompüteri çox gücə salsın. Bir yerdən sonra tutulanı beləyib partiyə gedəcək yer şey dağılacaq. Yəni bir də o ee işləmir. Ağac keçişləyəndə onun tozdanır deyirlər, deyirlər. Düzdür, o işləmir deyirlər. Tozlanmasına görə ola bilər, virusa nə? görə ola bilər. Kompüteriniz çökməlib artıq Kizirsan əvvəlki performansını qalmayıb ola bilər. Qızırsa yox, yəni sıfırdan olacaq deyə bilməzsiniz. Yəni mümkünat yoxdur. Tozlanmış ola bilər ə küləklə havalandırma tozlanə bilər. Hə, amma misal üçün bundan 10 il əvvəl istehsal olmuş kompüterə yeni müasir ağır bir proqram yazırsınız. O tozlanmasa da o proqram ona onu da çox gücə salacaq və o qızacaq yəni. Yə orada bir dənə hə, də də səbəb deyə də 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 bilməzsiniz. Bilim. Bəli. Müəllim, bu indi BIOS e, ROM-dan e, yükləyir, yoxsa hard diskdən yükləyir əməliyyat sistemi? Əməliyyat sistemi hard diskdədir. Amma ROM-da yadımsa. Hmm. Bu mövzuda ciddi problemlərimiz var. Yox. <laughs> rom çox balazardır, əməliyyat sistemının içinə sığmaz. Bəli. Ayrı, ayrı bir yəni belə mövzu keçəsiz, yəni yani, e, daxili və xariciyatlılar. Bu mövzunun içində var, sadəcə səbr eləməlidiz ona görə. Yaxşı. Bu dediyiniz şeylər hamısı bu mövzunun içində var, normaldır. Yaxşı. Sadəcə suallar yaxşı oldu da, mən binov görmüş oldum ki, vəziyyətimiz yaxşı deyil. Görək <laughs> bu mövzunu keçəndən sonra düzələcək, yoxsa yox. Ə ROM çox kiçiyəcə məmalikdir. Əməliyyat sistemi sadə yerləşmir onun içinə və siz heç nə yaza bilmirsiniz onun içinə. Siz e, kompüteri alanda, FloDOS yəni içi boş olaraq alsaz, əməliyyat sistemi və sahi heç nə olmasa da, ROM-un içində o BIOS və sahi lazımı e, bəzi proqramlar var, onlar olurlar. Amma siz adi istifadəçilər biz normalda ROM-a müdaxilə eləmirik, heç nə yazmırıq ora. Bizim yazdıklarımız, əgər kompüterimizdə hard disk varsa, hard diskə sistem varsa, sisteyə düşür. Əməliyyat sistemi, proqramlar, fayllar hamısı ROM-u da daxil eləmirik. ROM zavodda Həni. onun içinə məlumatlar yazılır. Gəlir. ROM yazıla bilən disk deyildi də, oxuna bilən. Read də. only memory. Açılışın çox önəmi, önəmi yoxdur. Normaldır burada. Açılışın Okuna çox bileyim. önəmi yoxdur. Read only memory bəli onun qaltması da sadəcə oxuna bilən, yəni kompüter tərəfindən ordakı məlumatlar oxuna bilər. Biz ora bir şey yaza bilmərik. Amma məsəl mütəxəssislər vəsait BIOS-un versiyasını və s. dəyişə bilərlər. O qədər də dərinliyə getmək beynimiz çox qarışmasın. Bu kes və onun içində olan bəzi önəmli hissələr idi. Və bu danışdıqlarımdan gedişatda yenə danışacam. İndi keçirik ana plataya. Burada ana platanın növü müxtəlifdir. Məsələn, sizin kompüterinizdə tam bu şəkildə görsənməyə bilər, amma fiziki ölçülərindən və sair üstünə baxanda biləcəksiz də ki, söhbət ana platadan gedir. Bu ana platadır. Ya yəni, biraz fərqli detallar və sair ola bilər. Demə istədiyim şey ondan ibarətdir. Və gəldik ana platanın üzərində olan qurğulara. Yenə qeyd eləyirəm. Ana platanın üzərində gördüyünüz kimi həddən artıq çox mikrosxemlər, kiçik hissələr, detallar var. Amma biz testlərdə, kitablarda daha çox nə var, imtahana nə düşə bilər, nə bizim üçün əhəmilidir, e, bunlardan danışacağıq. E, ən əhəmiyyətli olan qurğumuz prosessor. E, CPU qısa yazılışıdır onun. Prosessor kompüterin beyinidir. Ən əsas ə, kompüterin sürəti, gücü bu prosessordan asılıdır və e, bu Intel firmasının istehsallığı Koray 7 prosessoru da bilirsiniz, artıq Koray 9 da var. Prosessora bu gördüyünüz yuva ya prosessor yuvasına bərkidirlər və biraz əvvəl də demişdim yə bu onun üzərinə bir də kuller, pər bağlayırlar ki, o pər bunu soyutsun. Gəldik digər qurğumuza, RAM. RAM haqqında, prosessor haqqında keçəndərsə danışmışdı əslində. RAM əməli yaddaş və ya operativ yaddaş başqa bir adı. Aktiv olan bütün proqramlar yerləşir RAM-ın içində. Bax hal-hazırda Windows əməliyyat sistemi aktivdir. Kompüter işə düşürsə, onsuz da Windows aktivləşir. E, və Əməliyyat sistemi RAM-ın içindədir. Word açıqdır mənim kompüterimdə. Word RAM-ın içindədir. PowerPoint bu PowerPoint faylıdır. PowerPoint RAM-ın içindədir və Zoom işləyir arxa planda bilirsiz. Ekranın görüntüsünü, səsimi sizə ötürür və Zoom da RAM-ın daxilindədir. Yəni aktiv olan nə varsa, hər şey RAM-da olur. Əgər RAM-ın həcmini balacadirsə və siz ağır proqramlar işə salırsızsa, bu zaman həmin proqramlar açılmaya bilər və ya kompüter dona bilər. Ana plata üzərində RAM-ın slotları deyillər, yuvalar yani RAM-ın vərkətiv hissələrin yeri. Adətən 2 və ya daha çox sayı da olur. Bunun da səbəbi nədir? Bax, tutaq ki, mənim kompüterim biraz köhnə modeldir və 8 GB-lıq bir RAM-ı var. Mən görürəm ki, artıq bu 8 GB mənim üçün kifayət eləmir, 16 GB olsa daha yaxşı olar. Bax, mənim 2 dən yolum var. 1. Bu 8 GB-lıq RAM-ı çıxardıb atıram, gedib bir daha 16 GB-lıq RAM alıram baha qiymətə. 2. Biraz daha az pul xərcləyirəm, gedib bir dənə 8 GB RAM alıram və parallel şəkildə ikisini də qoşuram. Bax belə parallel şəkildə RAM-ları qoşa bilməyə, adətən ana plataların üzərində 2 və ya daha çox sayda RAM slotu yuvası olur. Ardıcıllığı pozuram, gəlirəm bura video kart. Video kart haqqında da keçən dərs danışmışdıq. Ekranda görüntünün formalaşdıran ə, daxili qurğudur və video kart ekranda informasiyanı çatdığına görə, ekrana informasiyanı ötürdüyünə görə, qrafik dizayn proqramlarında, oyunlarda, üçölçülü proqramlarda xüsusilə önəm daşıyan bir avadanlıqdır bir hissədir. AGP slotu, bax bu gördüyünüz qara rəngli hissəyə taxılır AGP slotu, AGP yuvası və ya video kart yuvası deyə bilərsiniz, adlandırırlar bunu. Və xüsusilə son 10 ilə fikirləşəcəysə olsaz, son dövrlərdə videokartın əhmiyəti çox artıb. Çünki artıq dizayn proqramları, video montaj proqramları, qrafik proqramlar daha üst səviyyədədir, daha çox istifadə olunur. Və gəldik səs kartına. İndi belə bir şey. Siz özünüz kompüterlərindən maraqlanan da, kompüterlər haqqında fikirləşəndə və ya kompüter, noutbuk almaq istəyəndə adətən sizə həmişə deyirlər ki, prosessor, RAM, video kart bunlar əhəmiylidir və amma səss kartı ilə bağlı çox bir şey eşitmirsiniz. Çünki səss kartı o qədər də bahalı, ağır, çətin bir qurğu deyil. Səsən işləyir və səslə işləmək görüntü ilə işləməkdən daha asandır. RAM-ın işindən müqayisədə bunun işi daha asandır və o digər qurğulara görə daha ucuz olur. Ona görə kompüteri istehsal edən mütəxəssislər onsta lazımi səss kartını bura qoyurlar. Ona görə səs kartı haqqında çox danışmırıq. Bu arada əvvəlki mövzumuzdan bilirik. Analog rəqəmsal çevirmələri həyata keçirir səs kartı. Video kart da eyni şəkildə analog rəqəmsal çevirmələri həyata keçirə bilər. Və səs kartı mikrofonlarla, kolonkalarla işləyir. Yenə birinci paraqraf 1.1 də bunun haqqında danışmışdıq. Amma xüsusi bir nümunə deyim mən sizə. Səs yazma studiyasına, tutaq ki, siz kompüter alırsınız. Bu zaman səs kartının güclü olmasına önəm verməyəsiniz. Səsin daha keyfiyyətli əşidilməsi, çıxması üçün. Bəzi hallarda səs kartının xarici versiyaları olur, hətta onlardan istifadə edirlər, nə isə o qədər dərinliyə bizə lazım deyil. Və gəldik bura, portlara. Portlar xarici qurğuların kompüter ilə birləşməsini, kontaktını təmin edən vasitələrdir. Xarici qurğuların kompüter ilə kontaktını təmin edən vasitələrdir və məsələn printer kimi qurğuları, kolonqaları və s. bu portlar vasitəsilə kompüterə qoşuruq. 2 dərsdən sonraki hissəsində portlar haqqında ayrıca danışacağıq. İndi gəlin belə edək, keçən dərsimizi bir xatırlayaq. Orda prosessor haqqında danışmışdıq. Prosessorun takt tezliyi haqqında danışmışdıq. Geqahertslər demişdik və 1 geqaherts saniyədə 1 milyard əməliyyat deməkdir. Yəni prosessor bu qədər sürətli işləyir. Və prosessor tək başına işləmir axı. Prosessor məlumatı RAM-dan alır, videokartdan alır, RAM məlumatları video karta göndərir, səs kartına göndərir. Yəni bunların davamlı şəkildə aralarında bir informasiya mübadiləsi var və bu mübadiləni ana plata təmin edir. Yəni ana platanın üzərində xüsusi kanallar var ki, məlumat oradan gedir, gəlir və böyük sürətlə təbii ki, informasiya mübadiləsi baş verir davamlı olaraq. İndi belə bir şey fikirləşin. Bir əlaqə quraq yaddımızda qalması üçün. Bax, bəzi hallarda xəbərlərə baxanda deyirlər ki, harda-sə yol nəqliyyat hadisəsi baş verdi, avtomobil qəzası baş verdi və səbəb bir çox hallarda yüksək sürət olur. Demək ki, işin içində yüksək sürət varsa, e, adi həyatda olduğu kimi kompüterlərdə də nəsə səhv xəta baş verə bilər. Bax, avtomobillərin hərəkətini nizamlayan e, yol nişanları var, bir də əlavə olaraq yol polisləri var. Yol polisləri nəzarət edirlər ki, sürücülər sürət həddini aşmasın, qaydaları pozmasın və s. Ana platanın üzərində də yüksək sürətlə informasiya hərəkət eləyir, amma informasiyanı düzgün şəkildə hərəkətini tənzimləyən, nizamlayan, məlumatların düzgün formada göndərilməsini təmin edən xüsusi mikrosxemlər var. Bu mikro sxemlər adlanır chipsetlər. Chipsetlər. Bunlardan birinə cənub körpüsü, birinə şimal körpüsü deyirlər, amma bu qədər dərin sualları görməmişəm adətən imtahanlarda. Yenə hər ehtimalla qarşı elə-belə -elə yadda saxlayarsınız. Chipsetləri belə də müqayisə edirlər yadda qalsın deyə. Chipsetlər ana platanın yol polisləridir. Yəni informasiya axınının düzgün şəkildə həyata keçirilməsini təmin edirlər və bu qurğular arasında informasiya mübadiləsinin düzgün həyata keçirilməsini təmin edirlər chipsetləri də belə yadda saxlayırsınız. Və gəldik CMOS haqqında danışmağa. Burda qara hissə var idi bir də nöqtə kimi. Bu CMOSdur. Normalda CMOS-un içində bir də batareyası, qol saatlarında olan daş olur, yəni batareya onun kimi bir batareya istə olur bunun. Və CMOS-un funksiyası nədir? Bax, mən hal-hazırda stolüstü fərdi kompüterdən istifadə edirəm. Eee, dərs keçmək üçün və kompüteri söndürdüm. Sabah səhər yenə dərsim var. Kompüteri yandırıram, baxıram ki, saat, tarix hər şey düzdür. Yəni baxın, bu notebook deyil, bunun batareyası yoxdur və mən bunu elektrik cərəyanından da ayırmışam. Hətta 5-6 ay belə bu kompüteri açmasam, istifadə etmesəm, 5-6 ay sonra gələndə yenə görərəm ki, saat düzdür. Bu hardan bilir ki, saat düzdür? Deməli, bu CMOS-un içində olan batareya hesabına qol saatlarımız necə işləyir? İçəridə kompüterin içində saat deyə işləyir formada və kalendar, tarix və sair dəyişdirilir avtomatik olaraq. Əgər xüsusi halda bu CMOS öz funksiyasını yerinə yetirə bilməsə, siz oradan məsəl üçün batereyanı söküb çıxartsaz və ya batareya zədələnmiş olsa, bu zaman siz kompüteri yandıranda saatın, tarixin düzgün olmadığını, hansısa əvvəlki bir tarixin göstərildiyini görərsiz. Normalda CMOS hansısa bir tarixi sizə göstərəcək, yəni tarix ümumiyyətlə itib getmir, yadda saxlayır tarixi. Amma saatın düzgün formatda işləməsi üçün, saatın düz olması üçün buna batareya lazımdır. Belə Bu ana plata və onun üzərində olan bəzi vacib hissələr, detallar və də onların funksiyaları idi. Bir sual verə bilərəm. Məsələn, komus elə mənim öz kompüterimdə də, noutbukda da, orada saat, vaxt, tarix, yəni hamsa əvvəlki vaxtı göstərir. Düzəldirəm. Yəni bağlayıb açan kimi, bəli, eyni vəziyyətə qaydır. Onu necə düzəldə bilərəm? Ümumi Əgər noutbuku açıb bilirsizsə, Ə bunu batereyanı çıxarmaq lazımdır. Hə, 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 ya normalda yaxşı olar ki apar və elə üstəyə verəsiniz ki, birbaşa açsınız. Hə, elə özüm cəhd etdim açmağa, aça bilmədim. Hə, əgər o... aça bilirsinizsə, açın. Bu batereyanı çıxardım, onun nömrələri və s. olur. Gedib harasa göstərirsiniz, belə sürsüz ki, bu bu ölçüdən lazımdır, yatırıb salırsınız sonra. İndi bilisiz, məsələn, nədir, bu notebooklar, kompüterlər çox fərqlidir. Ana platanın özlərinin də növləri var. Ola bilər ki, sizin həmin ölçüdə batereyanı tapmağa probleminiz olsun, çətinliyiniz olsun, amma bu işin içində olan ustalar Yə yəni, bilirlər də nəyi hardan almaq lazımdır, nə etmək lazımdır. Yəni yəqin ki, onlar sizdən daha rahat bir formada, daha tez tapa bilərlər, qoya bilərlər yerinə. Amma sizin dediyiniz kimi problemlərin böyük əksəriyyəti bu CMOS-la bağlı olan, CMOS-la qaynaqlanan şeylərdir. Böyük ehtimalla ki, 100% ehtimal ki, batareyada problem var. Batareya çağadan çıxıb enerjini saxlaya bilmir artıq. Başqa sual. Bir də ki, də. BIOS da var idi də. BIOS proqramdır, BIOS-la hələ ki işimiz yoxdur. Sonra danışacağıq. Mask qurğudur da. Komask qurğudur, görə bilirik də. Bəli, onda yaddaş qurğusu kimi gedir. Nə qurğusu? Yaddaş. Hə, normalda ROM yaddaş qurğusu kimi gedir. ROM-un tərkibi olaraq komas götürülür. Bəli. Bəli, daxil. Amma enerjidən asılı olmayandır də? Bəli, bəli. Enerjidən asılı olmayandır. Yəni enerjidan asılı olmayanda, olmayanda deyillər, e, deyəndə bəzən deyirlər ki, bəs enerjidan asılı olmayandasa batareyanə ehtiyac var da orda. Batareya onun informasiyanı saxlaması üçün deyil, o saatın işləməsi üçündür. Yəni siz batareyanı oradan çıxartsaz da, o məsəl üçün 01 01, tutaq ki, 2019 kimi bir dənə tarix həm şey yadda saxlayır, hansısa bir başlanğıc tarix yadda saxlayır. Yəni informasiyanı yadda saxlaması üçün ona batareya lazım deyil. Batareya bu saatın davamlı olaraq işləməsi üçün lazımdır oda çox qarışdırılan bir şeydir. Ki Komos enerjidən asılı değilsə, niyə batareyaya ehtiyacı var? Komosun batareyaya ehtiyacı yoxdur saatın işləməsi üçün. Saatın batareyaya ehtiyacı var. Ona görə də bayaq dediyiniz kimi baxın, siz həmişə kompüteri açanda orada saat yerə silinmir, hansısa bir tarixi göstərir, hansısa bir saati göstərir sizə. Çünki o nə isə yadda saxlayır, hansısa bir tarixi yadda saxlayır. Ona görə. BIOS proqramdır. Ona görə hələ ki tanışmırıq ondan bağlı. Hal-hazırda ekranda şəkillərin gördüyünüz nə varsa, məyin adı qeyd olunubsa, onlar hamısı qurğular, mikrosxemlərdir. Başqa sual? Başqa sual yoxdur. Keçən dəfə elektron hesablama maşınları ilə bağlı danışanda biz fərdi kompüterlərə də giriş elədik və fərdi kompüterlərdən danışanda e, kompüterin parametrləri haqqında danışdıq. Mən artıq burada heç nə danışmayacam və siz əvvəlki mövzunu əgər kim yaxşı oxumayıbsa, vaxt olmuyub, nə bilmən, nəsə bir problem varsa, əvvəlki mövzunu mükəllək səviyyədə öyrənməndə, xüsusilə bu parametrlərlə bağlı olan hissəyə, dərsin həmin hissəsinə xüsusilə baxın. Tamamilə hər şey beyninizdə otursun. Ondan sonra bu mövzunu davam etdirərsiz. Amma buradan məsələn evdə baxanda, oxuyanda, videoya baxanlar nəsə qaranlıq qalan bir şey varsa, indi soruşun, sonra keçəcəm növbəti slaydla. belə mən sözü bitən RAM-ın yaddaşların, yəni yaddaş ölçüsümdə daha doğrusu həcmin mərhum olmaq istədim 2 4 bucır olur. Kompüterin növündən asılıdır. Yəni necə deyim? Məsələn məndə evdə notebook var, SSD-nin RAM-a aidiyyəti yoxdur. Məndə evdə notebook var, məsələn 8 GB-dır. Başqa bir də köhnə notebook'um var, artıq işləmir. Rəhmətə gedib demək olar ki 2 GB-dır gördüyü 8dən də çox olur. 32 var məsəl 64, 64, 5 görmüşəm. Olur. 64 görmüşəm. Amma fərdi kompüterlər üçün 64-dən e. böyük olanı görməmişəm. Məsələn, onlar da məsələn 10.000 dollarlıq kompüter zətd hardansa gedib taparsınız, o e. var. E. Amma onu, eee, deyə bilmərəm. Yəni konkret. Həm də o o tip sualın cavabı yoxdur axı. Bu gün mən tutaq ki, bütün internetdən bütün modelləri zətd axtardım, araşdırdım. Sizə dedim ki, 128 GB-dan yuxarı RAM yoxdur. Sabah MSI tutub bir dənəsini çıxartdı 256 GB RAM-nı. Yə, yani o o tip sualların cavabını verə bilmirik. Bəli. Mənim onda telefondakı RAM-ın kompüterdəki RAM-ın fərqi çoxdur da. Eyni funksiyanı yerinə yetirirlər. Bəs necədir? Amma telefonda 128 var, kompüterdə yoxdur. 128 ola bilməz. Yoxdur? Onda SSD-dir? <laughs> hə, yaddaş qoruxusudur. Hə. A, oldu. Onun yaddaş qoruxusudur, bu olub ehtimal ki. Burada mənim video kartın çipseti deyəndən nə nəcədir? növüdür. Növüdür. A, GeForce GTX, məsələn, 3070, 3080 deyilləri. O hə. videokartın növüdür. Necə ki, məsələn, Intel firması prosessoru təminləşdirir, ora yib, buraya çorşdurur, çipsi. Bunu deyirsiz. Bəli. Hə, mən də onu izah eləməyə çalışıram da. Necə ki, Intel firması prosessoru inkişaf elətdirir, Core i3, Core i5, Core i7 hər dəfə biraz təminləşdirir. Eyni zamanda, məsələn bu Nvidia Nvidia-nın istehsal etdiyi video kartdır. Bu da eyni formada hər dəfə təkmilləşdirir və bir üst modelləri bu 3070-i görmüşəm. Məsələn GTX 1070-dir bu. Bunun məsələn daha yüksək modelləri, yüksək versiyaları da var. Ya e, biraz daha sürətli, biraz daha cəld işləyənləri də belə deyək, bunun özün də sürəti və sayı olur əslində. Hər dəfə biraz daha təkmilləşdirir və bu chipseti paket formalarda adlandırılırlar. Eee chipset mikro sxem anlamına gəlir, yəni ana platanın chipseti, bunu bilməmi yəni Azərbaycan dilində belə yazıblar. Sadəcə modelidir bu. Modeli. Haydın. Başqa sual? Bunu mən sayt götürmüşəm Azərbaycanın yerli saytlarından birindən. Buyurun bu deməli bu kriteriyalarda belə deyim onları kompüterin özündə necə baxa bilərəm mən öz kompüterimin parametrləri kimi də ayrı-ayrı yazılıb belə desəm bu Olav sırayla ya, burada... yazılmışdır. Ha, ha, yox yox bu belə baxa bilməzsiniz bu, bu vitrin şeydə görüntüsüdür yani. Bunu mən saytdan girib götürmüşəm. Hansısa bir kompüter satan saytdan, yadımdə deyil hansına girmişəm. Girdim oradan biraz parametrləri yüksək olan bir kompüter tapdım. E, ekran şəklini çəkdim orda. Yəni siz e, Win, Window iması var. Win R'i vursaz, Win R Run açılacaq. Burdan da dxdiag yazsaz, diaqnostika. Enteri vursaz bir dən pəncərə çıxacaq. Həmin pəncərə biraz ağır işləyən pəncərədir. O içərədən parametrlər vəsaitə axtarır, axtarır, axtar, axtarır, başlayır sizə məlumatları göstərməyə. Yəni bu formada, hə budur. Sistemlə bağlı. Sistemlə bağlı. Bax, əməliyyat sistemi deyir Windows 10 Produr. Okay və aşağı tərəfdə e, memory yaddaşla bağlı məlumatlar, prosessor Core i3 nəsə prosessordur, 3 GHz sürəti var deyir. Display hissəsə keçəsəlsə, artıq ekran kartı, video kartla əlaqəli məlumatları e, gətirəcək, sound bir sound, iki səslə bağlı məlumatları gətirəcək hissə. Belə baxa bilirsiz. Bir digər biraz daha ee daha rahat bir yolu deyim. Display hissəyə -si keçirəm. Və boş yerdə ha, boşluqda nə yəni üstündə yox. Boş yerdə sağ deyim mə properties səhiyyətlər deyirəm. Bu arada bu Windows 10-da başqa cür, Windows 7-də başqa cür, Windows 11-də biraz interface baxımından başqa cür ola bilər. Və burdan da prosessor, RAM-dan bağlı məlumatlar, əməliyyat sistemi tipi ilə bağlı məlumatlar sizi qarşılayacaq. Yəni e, bu elədiyim daha az məlumat sizə göstərir, amma daha rahat bir variantdır. Daha rahat bir variantdır. Bəli. Bu prosessorun özündə ə, suallarda hesab məntiq qurğusu, idarəetmə qurğusu olaraq da verilirlər də. Onlar da lazımda ona düşəcək. Düşəcək? Düşəcək. Yəni, düşəcək yəni qosaləminə yəni, düşə bilər? Bəli. Düşür, elə bir elə etmə. Düşə bilər. Düşə bilər. Bəli. Düşəcək deyəndə mən, yəni biraz özümü bir tərəf hiss edirəm də ki, yəni düşəcək deyirəm, sonra gəlib deyirsən, niyə düşmədi? Yəni düşmə ehtimallı ki də, demək. Bəli, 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 bəli bəli o qədər qırdalıq gedib. Eee o ortaqlıq çox fırlanan bir şeydir. Ona görə ona qırdalıq deyə bilmirik. Normalda müasir dövrdə praktiki olaraq bir əhəmiyyət olan bir şey deyil yani. Boş-boşuna beynimizi mənasız informasiyalarla doldurmuş oluruq. Heç bir önəmi yoxdur. Yəni idarəetmə quruğusu, hesab məntiq quruğusu, ikisində iş yoxdur. Yəni bilsiz buna yaxşıdır. Beynimizin sağ yarımkürəsi, sol yarımkürəsi hərəsə ayrı-ayrı işi var. Ya, onun üçün bu şeydir. Yəni işləyir də o sizdə mənim onun sağ yarımkürəsi, sol yarımkürəsi bilsəm də işləyir, bilməsəm də işləyir. Ya onun üçün mənaslı bir informasiyadır, ancaq həkimlərə lazım olan. Əslində fərqi bilmədən mənim niyədir ki? Fərqi var da, mən o fərqi bilmirəm. Amma yenə də beynim işləyir də. Siz də o fərqi bilməsəzdə kompüter işləyəcək. Yəni kompüter sizə deyib, şey, mən bir dənə əməliyyat eləməliyəm, -əməl -əməl bilmirəm ki, onu hesab məntiqi qurulsun eləyim, yoxsa idarəetmə qurulsun, yəni, hansını eyləsəm yaxşıdır. Ya kompüter belə bir sual verməyəcək ki, sizə. Onun bilməyinizin, məsələn, bu prosessorun Core i7 olması, takt tezliyinin ə nə olmasını bilməyimizin əhmiyəti var. Sabah gedib kompüter alanda hiss edəcəksiniz onu. Və ya RAM önəmlidir, SSD hard diskin fərqini bilməyimizin praktiki əhmiyəti var. Sabah kompüter alanda hiss lazım olacaq. Gedin bir də kompüter satan o həqiqətən də başı çıxan adamlar var, ey. Onlardan soruşun, hesab məntiqi qruqusu, idarəetmə qruqusu nədir? Böyük etimad bilməyəcəklər. Bilsələr də güləcək, güləcək. Yəni indiki dövrdə nəyə lazımdır ki o? Onsa içində prosessor da da. Prosessorun elədiyi əməliyyatları 2 qurba bölüblər ona görə də uydurub ortaya bir şey çıxardılar, yəni. Bu işin nəzəriəsidir. Praktiki olaraq heç bir əhəmiyyət daşımayan bir şey deyil, amma ortalıqda fırlanır də ya. İmtahanlarda da qarşımıza çıxma ehtimalı var. Hə, indi gəlirik xarici yaddaş qurğuları haqqında danışmağa. Xarici yaddaş qurğuları informasiyanı saxlamaq və daşımaq üçün nəzərdə tutmuş qurğulardır. Bəyəxd dediyimiz məsələlərdir. Bax, hard disklər və SSD-lər xarici yaddaş qurğularıdır. Kompüterin daxilində də yerləşsə, cipimizdə də olsa, heç bir fərqi yoxdur. Onlar vasitəsilə siz informasiyanı saxlaya bilirsiz və onları bir yerdən başqa yerə götürüb apara bilirsiz. Amma RAM daxili yaddaş qurğusudur. RAM-ı kompüterdən çıxartdığınız anda ordakı hər şey silinir. Yəni onun funksiyası məlumat daşımak, saxlamaq deyil. Nədən başlayırıq? İlk öncə dividlərdən başlayırıq. Qarda, burada, burada bu CD-dir. DVD deyil, onu da qeyd eləyim. Və əlavə olaraq da CD-lər və DVD-lər xarici görünüşü baxımından, fiziki ölçülərinə görə bir-birinin bir eynidir. Yəni tamamilə eyni formada görünürlər və üst-üstə qoysanız belə fiziki olaraq ölçülərinə baxasınız, fiziki ölçülər də eynidir. Amma DVD-lərin ən çox yayılmış versiyaları 700 megabayt həcmə malik olduğu halda CD-lərin səhv dedim mə hə, biəsən. CD-lərin ən çox yaylan versiyaları 700 megabayt həcm mali keç olduğu halda, DVD-lərin ən çox yaylan versiyaları 4.7 gigabayt həcm mali keç olurlar. CD-lərin də 700-dən az və ya çox olan variantları var. DVD-lərin də 4.7-dən böyük olan variantları da var. 8.5, 17 gigabayt və s. hətta Blu-ray texnologiyaları ilə hazırlanmış DVD-lər var ki, onlar daha böyük həcm mali keç olurlar. Nəysə o qədər dərinliyi lazım deyil. Həm DVD-lər, həm də CD-lər DVD ROM, DVD-R, DVD-RW, CD-ROM, CD-R, CD-RW olmaqla üç yerə bölünürlər. Əsas üç yerə, həm burada da əsas üç yerə. Biraz daha dərin bölücü də var burada. Deməli, DVD ROM Read Only Memory sözlərinin qısaltmasıdır. DVD ROM nə deməkdir? Bu disklərə Məlumat əvvəlcədən yazılmış formada olur və siz ora heç bir şey yaza bilmərsiniz. Məsələn, bir dəfə printer almışsınız və printerin üstündə bir disk gəlib, driver diski, bilirsiniz də onu. Onu alıb kompüterə yazırsınız. O driver diskinin içində olan proqramı kompüter oxuya bilir. Amma siz ora nə isə yazmaq istəsəsəz, görəcəksiniz ki, mümkün olmur. Əgər belədirsə, böyük ehtimal ki, o DVD-dir və ya CD-dir. Yəni onu siz alanda, həmin disk alanda, içində məlumatla bir yerdə alırsınız. Oradakı məlumatları kompüter oxuya bilir amma siz ora nə sə yaza bilmirsiz. Sadəcə kompüter tərəfindən ordakı məlumatlar oxuna bilər. Yaxud da əvvəllər indi də var yani əvvəllər deyəndə ingilis dili kitablarının üstündə olurdu CD-lər. Onların da böyük əksəriyyəti CD-ROM olurdu. CD-ROM. Və orada olan səsləndirmə fayllarını kompüterə atırdınız, kompüterdə ifa olunurdular, amma siz ora nə isə yazmaq istəsəniz mümkün olmurdu. Bu birinci kateqoriyamız. İkinci kateqoriyamız DVD-R və ya CDR kateqoriyasıdır. Sadəcə bir dəfə yazılan disklərdir. Getdiniz, aldınız 50 qəpik verdiniz, tutaq ki, bir dənə DVD-dir. Və başlınız sonra informasiyanı şey yazmağa, yazdınız, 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 doldu. Bunu silib təzədən bir də içinə başqa şey yazmaq olmaz. Sadəcə bir dəfə yazdınız, doldurdunuz və salam, artıq ikinci dəfə istifadəyə yararlı deyil. Bir dəfə yazdığınız məlumatlar orada qalır. DVD-R və ya CDR. DVD-RW və ya CDRW. Bunlar dəfələrlə silinib yazıla bilən disklərdir. Bax necə ki USB flash yaddaşı, nə edirsiniz? Format atırsınız, bütün silirsiniz və ya müəyyən bir hissəsinin içindəki faylları silə bilirsiz. DVD RW və ya CD RW-larda belə dəfələrlə silib təzədən yaza biləcəyiz. Yaddaş qurğuları təbii ki DVD-rlərlə müqayisədə qiymətləri bahadır. Bilmirəm neçədir, amma qiymətləri bahadır bu DVD-rlərlə müqayisədə. Gəldik bura. Burada bir Yaddaş qurğumuz var. Bu da rəhmətli yaddaş qurğusudur. Artıq istifadə olunmur. Yəni ki, 15-20-illik istifadə olunmur. Floppi diski. X... Bəli. XPI istifadə məlumatı. Hə, XP-nin dövründə var idi, istifadə olunurdu. 1.44 MB həcmli olan köhnə bir yaddaş qurğusudur. Floppi və ya daha çox el arasında disket olaraq bunu adlandırırdılar. Elastik disk, bəli, bəli. Yumşaq maqnit disk qurğusu. Belə mənas-mənası çoxlu adları var. Yəni deyirəm ki, imtihanda salmazlar. Eee, sonuncu dəfə bu cümləni dövlət qulluğu hazırlığında demişdim ki, bu artıq lazım deyil, çoxdan istifadə olunmur. İmtihana yəqin ki, dövlət qulluğuna salmazlar. Həmin imtihanda dövlət qulluğuna salmışdılar onu. Nə isə bizim təhsil sistemimiz belədir də. Gəldi aşağı. Bunun haqqında danışmayım da. Normalda bunun da həcmi 2 GB, 4 GB, 8 GB belə art-artıq -art gəlir. Bilmirəm, maksimum nə qədərdir. USB flash yaddaş. USB portu vasitəsilə qoşulan yaddaş qurğusudur. Format edib silib təzədən yaza bilərsiniz. İçindəki faylları hiss hiss hissə-hissə silib təzədən yaza bilərsiniz. Belə. Və gəldik buna. Bunlar da telefonlarda, telefonlarda çox istifadə olunmur əslində, amma bir çox telefonda bunun yeri olur. Mikrokart deyirik və ya elmi adı SD kart olaraq da adlandırılır bəzən və ya flash kart olaraq da adlandırılırlar aktiv istifadə sahəsi fotobratlar, video kameralar, rəqəmsal fotobratlar və rəqəmsal video kameralardır. Ə bizə notch telefonlarında biz bunun biraz daha böyük olan variantlardan ilk olaraq tanımışdıq. Daha sonra mikro variantları ortaya çıxdı. Daha yığıcam olan formaları. Bəyəq mən sizə demişdimi? İstehsalçılar hard disklərin bəzilərini kompüterin içinə yerləşdirmək üçün bəzən də kənarda üstümüzdə gəzdirək deyə bunun kimi də elə bilik ki, istehsal edirlər. Başpa sol tərəfdə gördüyünüz kompüterlərin daxilində istifadə etmək üçün olan versiyadır. Bu da kənarda üstümüzdə USB ilə qoşulur. Baxsaz, kənarda üstümüzdə daşıya bilməyimiz üçün nəzərdə tutulmuş bir versiyadır. Bu arada kompüterin içində olan da belə üst açılı formada olmur da. Bu şəkillərdə belə verilir. Yəni nə formada olduğunu görəsiz deyə. Hard disk üst üstə qoyulmuş bir və ya bir neçə diskdən ibarət olur onun içində. Və bu da optik oxuyucudur. Lazer şüası vasitəsilə disklərə məlumatı yazır və ya disklərdən məlumatı oxuyur. Hard disklər, məsələn, e, təxmini yadda qalanları deyim, məsələn, dəqiqədə 3600 dövrür, nə bilim dəqiqədə 4200 dövrür, bəlkə də daha çox dövr eləyənləri də var, belə fırlana bilirlər və onların dövr etmə, fırlanma sürətinə qədər yüksək olsa, oradan informasianın yazılıb oxunması da o qədər sürətli həyata keçirilir. <coughs> Hard diskləri mənim qədər təkmilləşdirməyə çalışdılar, çalışdılar, amma e, fantastik bir böyük sürət dərəcə eləyə bilməzdilər də, həm də Çox da böyük sürət olsa, onun ora lazer şüası vasitəsilə yazılmasında da problem çıxa bilər. Ona görə də artıq müasir dövrdə SSD-lər sürət baxımından hard diskləri kifayət qədər qabaqlayıb, kifayət bərək. qədər. Buyurun. Mənim bəzi notebookların üstündə e, belə e, disk qoymaq üçün yer yoxdur da, o bunlardır. Sərt disklərdir. Disk qoymaq üçün yer yoxdur, sərt disklərdir. Hə, bəli ə məsələn biz bir də nə kompüterə baxmışdıq kənardan diskdə devidlərsilər qoymaq üçün belə bizim bildiyimizdə heç skavat yoxdur onların noutbukdu da yəqin ki onlar o usb ilə işləyirlər da ona görə. E tamam onu başa düşdüm də onun hard diskinin nə ilə bağlı da o başqa o başqa bir anlaşdı ona aid deyil də? Yox yox yox. Ya orada bir əlaqə belə qura bilməzsiz yəni. Bu yaddaş suğusudur. Diskobotla bunun nə əlaqəsi var ki, Diskobot içində Diskartlınız qurğudur? Hə, bilirəm. Yəni heç əlaqəsi olan şeylər deyillər. Bəli. HSD Haş, deyən bu üzərində olan oxumasına görə xanım, yəni şeylər bu oxuma var ki, HSD-də o əvvəlcə çünə plastik şeylər balalar var idi, onun üzərində oxudur, bir növ oxudur, oxuyan bir ucunda da bir iynəsi var idi. Yəni ona görə başqa cəhətdən burada səf ona görə Diskoboda da gələr şey olur. Hayır, bu disqovodun bir əlaqəsi yoxdur. Disqovod e, diskləri tapmaqdan ötürü, xarici yaddaş qurğularını qoşub istifadə etməyimizdən ötürü nəzərə tutmuş əlavə qurğudur. Kompüterlərin, noutbukların yığcam olması üçün bəzilərində, noutbuklarda, netbuklarda, ultrabooklarda yığcam olması üçün disqovoda qoymırlar. Disqovod qoymırlar, amma yəni bu danışdığımız hissə ilə bağlılıq olan bir şey deyil. Müasir personal kompüterlərdə də səxsində disqovod yoxdur. Normalda USB flash-dan istifadə edir. Yəni mən e, məsəl 2018-dən bu tərəfə disk istifadə etdiyimi xatırlamıram. İstifadə etdiyimi xatırlamıram. 2018-ə qədər də sadəcə bu kitabların üstünə disk yazıb qoyurdum. Videolar diskin üstündə idi. Ona görə istifadə edirdim, amma normal niyə indiki dövrdə diskdən istifadə eləyək ki? Yəni e-mail ilə nəsə fayl zə lazım olanda göndəririk və məsəl daşınma rahatlığına görə USB ilə qoşulan flash yaddaş qurğuları, flash kartlar, flash yaddaşlar daha üstündür. Ona görə e, disklər o qədər də belə istifadə olunan bir şeylər deyil. Sadəcə kitabların arasına qoymaq və sair baxımından, bir də qiymətinin biraz daha ucuz olması baxımından, hə, xüsusi hallarda istifadə edirik. Bunlar bəzi xarici Bəli, buyurun. Müəllim, biz e, daha, edir, yəni, daha çox istifadə ediyinə daha çox flash, həmin o flash yaddaşa flash card deyirik. Onda o səhifədə flash yaddaş demək. Hə, çünki qoqulur. Ə tədivizi bizim ağlı dövlət imtahan mərkəzinin testini tərtib edənlər də youtube-a belə yazırlar. E, normalda bu USB a flash yaddaş, USB flash bellek. Türklər bu formada deyirlər. Bizdə də de USB flash yaddaş olaraq gedir. Bu isə a, mikro kart və ya SD kart. Yuxarısında da flash kartdı. Yuxarı sinif kitablarında da flash yaddaş yazıblar, kart olaraq da bunu yazıblar. Yəni yuxarıya doğru gəldikcə ağlanırlar da bilirlər səhvlərini. 2-ci sinifdə amma flashcard yazıblar e, elektron daşıyıcılarda. 2-ci sinif üçün o qədər də əhəmiyyəti yoxdur da demək ki, nə, nə desəniz olar. Amma yuxarı siniflərdə daha özlərin məsuliyyətli hissəliliklər. Yəni 2-ci sinif deyilsiniz ki, adi Dövlət İmtahan Mərkəziyə magistrlər üçün nəzərdə tutulmuş kitabında flashcard yazıb. Yəni deyildiyi kimi. Adi. Yəni normalda bu kompüterin yanında olan sistem blokunda prosesor deyirlər bəziləri. Yə, yani elə böyük səhvlərimiz var təbii ki. E, bu məni bu balaca olduğuna görə flaşka deyirik. Flaşka sözünün flaşkart deyiriklər. Flaşka. Flaşka, flaşka deyim daha deyir. yaxşıdır. Yəni kart demirik. Flaşka deyirik də balaca olduğuna Bəd. görə flaşdır. Yox, o çox da önəmli olan bir şey deyil əslində. Məsələn indi ağlıma gəldi. Hə, ola bilər flaşka deyə bilərsiniz, orada bir problem yoxdur. Amma yəni kart olaraq bunu istifadə eləmirik. Ə, ingilisçəsi USB flash memory belə gedir. USB flash memory. Oradan kartsa tərcüməniyi <laughs> e, çıxardanmazsınız. Türkcəsi USB flash bələk, belə gedir. Azərbaycan dilində ən uğurlu tərcüməsi yəqin ki budur USB flash yaddaş. Amma yenə deyirəm, Dövlət İmtahan Mərkəzinin kitablarında və hətta qəbula düşən testlərdə belə magistr qəbullarında bunu USB flash kart flash kart olaraq yazıblar. Yəni ona görə mən də bəzi testləri tərtib eləyəndə onu flash kart olaraq vermiş ola bilərəm. Siz belə yada saxlayın. Burda olduğu kimi. Düzgün olanı budur. Və orta məktəbdə də yuxarı siniflərdə, 2-ci sinifdə ola bilər. Yuxarı siniflərdə düzgün formada yazıblar. Başqa bir sual? Eee, ikinci dəfə bax buradan başlayacağıq kompüterin iş prinsipindən. Mən Bunu bir seveyim, yaddaşa verim, sonra keçək kitaba. Mən bunu mümkün qədər çalışıram ə, mövzuların hamısında qeyd eləyim. Bax, mən mövzunu kitabdən götürəndə, göstərəndə, izah eləyəndə ola bilər ki, bax bu kontroller var, i kontrollerlərnə bağlı olan bitimlər ötürərəm. Bunu sonra izah eləyəcəm gələnlər sizə. Ona görə indi ötürürəm. Və ya ola bilər ki, hardasa bir dənə cümləni ötrərəm. Bu həmin cümlə lazım deyil anlamına gəlmir. Sadəcə ola bilər ki, məsələn deyir ki, əvvəllər fərdi kompüteri əsas 2 dənə şirkət istehsalı yerdə ID-in və Apple. Yə e, bunun izah olması bir tərəfi yoxdur. Ola bilər ki, mən buna görə ötürürəm bunu. Bəzən e, hansısa bir hissəni ötürürəm, önəmli olan yerləri izah edirəm, sonra testləri səf yazıb bilirəm ki, oranın o dərsdə deyilməmişdi, ona görə. Yəni dərsdə deyilmirsə, lazımsızdır anlamına gəlmir, sadəcə ola bilər ki, izah ehtiyacı yoxdur və ya kontroller kimi bir şeydirsə, dərsinin sonrakı hissəsində, gələn dəfə danışanda onu izah eləyəcəm. Yəni bunu nəzərə alın. Amma hardasa lazımsız bir şey olsa, mən yaddan çıxartmasam onu deyəcəm ki, bura lazım deyil sizə. İndi başlayırıq. Fərdi kompüterin texnik təminatı hardware mövzunun məntiqini 10 ta slaytlar üzərində öyrəndik. Burada 1981 IBM kompüterləri haqqında ə, məlumat var, IBM PC kompüterləri haqqında. Aşağıda kompüter e, kompüterin hissələrin bir-birinə sistem şini, sistem interfeysi birləşdirir. Ana platanın üzərində də müxtəlif birləşmə nöqtələri olur. Bu ISA PCI və s. kimi yerlər e, haqqında yəni çox dərin bir şey lazım deyil. Burada PCI yuvalarını mən sizə sürətli bir şəkildə göstərəm. Burada ağ yuvalar var ya, məsələn, səs kartının, ya da video kartının yuvası xarab olsa, video kartını özündə bura taxmaq olar. Bunlara PCI yuvaları deyillər. PCI slotları və ya PCI yuvaları. Hə, burada yazmışam da on üstə. Yəni bax bu slotların adlarıdır. PCI düşəbilər, testlərdə və s. görmüşəm amma isanız adı görməmişəm çox. Və gəldik bu sxemə. Bu sxem əzbərləməyə çalışırlar, lazım deyil. Bu sxem bizə nə izah eləməyə çalışır? Deyir ki, kompüterin bütün hissələri ayrı-ayrı hissələri bir-birinə sistem şini və ya sistem interfeysi vasitəsilə bağlanır. Biz bunu keçən dərs danışmışıq bunun haqqında və bununla bağlı testləri də işləmişik. Ümid edirəm ki, yadınızda qalacaq. Sistem şini və ya sistem interfeysi kompüterin bütün hissələrini bir-birinə bağlayır. Yəni bu sxemin tək mahiyyəti, tək işi bundan ibarətdir. Yoxsa bunun yuxarısında nə var, aşağısında nə var əzbərləmək lazım deyil. Gəldik aşağı tərəfə. IBM və Apple haqqında biz keçən dəfə danışmışıq. Normalda ilk dövrlərdə fərdi kompüterlər ortaya çıxanda 2-nə əsas şirkət var idi: IBM və Apple. Və bunlar öz aralarında çox ciddi şəkildə rəqabət aparırdılar. IBM və Apple-ın özün strategiyaları fərqli idi. Nə idi bunların strategiyaları? IBM şirkəti qurğuları özü hazırlayırdı və proqramları Microsoft firması üçün, Microsoft firmasına hazırladırdı. Yəni bunlar əməkdaşlıq edirdilər: IBM və Microsoft. IBM yığırdı kompüterin özünü, Yəni hardware, yəni qurğuları və software hissəsini də Microsoft hazırlayırdı. Apple, Apple hər şeyi öz eləyirdi. Həm qurğuları, həm də proqramları. Və Apple yenə də eyni formada davam eləyir. Apple platformasında Macintosh, Mac əməli sistemi, macOS Mac, Mac əməli sistemi var. Apple platformasında iOS əməli sistemi var ki, iOS telefonlar, planşetlər üçündür və e, bu şirkət həm qurğuları, həm də əməli sistemini özü hazırlayır, həmçinin digər bir çox proqramları. E, IBM bayaq dediyimiz kimi Microsoft-un əməkdaşlığı eləyir. Müasir dövrümüzə gələsə olsaq, müasir dövrdə kompüter istehsalı, yəni şirkətlərin sayı həddindən artıq çoxdur. Məsələn, MSI, Lenovo, Acer, Acer HP və sair və sair və sair. Və Apple də təbii ki, öz yerində qalır. İkinci dövrdə də belə deyirlər. Deyirlər ki, bir kateqoriya var, Microsoft-un əməkdaşlığı eləyənlər, məsələn, HP, Acer, MSI, Lenovo və sair. Bir də var Apple. Apple yenə öz köhnə qaydası ilə davam edir. Digər e, böyük şirkətlər isə Microsoft ilə əməkdaşlıq edən şirkətlərdir ki, quruqları hazırlayırlar və digər şeylərə proqram tərəfindən çox da qarışmırlar. E, dünyada hal-hazırda çoxlu müxtəlif kompüterlər istehsal olunur ki, elektron hesablama maşınları mövzusunda demişdik ki, kompüterlərin növləri həddən artıq çoxdur və təxmini olaraq bunu dəqiq hesablamaq yəqin ki mümkün deyil. Bütün kompüterlərin 90%-dən çoxunu fərdi kompüterlər təşkil edir. Telefonları fikirləşsəz, telefonlar fərdi kompüterin növüdə hərədə bir dənə-ikinə telefon var. Yəni oradan da artıq belə kompüterlərin çox olduğunu görə bilərsiniz. Və şəkil 2 stolüstü fərdi kompüterdir. Burada bir dənə belə bir şey deyəcəm, bir dənə bu abzası x deyəcəm. Onu siz də kitablarda x deyərsiz. Çünki burada belə bir problemimiz var. Dövlət İmtahan Mərkəzinin kitabında yazılıb və bu qabılda da əvvəl istifadə olunub. Fərdi kompüterin əsas hissələri deyəndə o ağsaqqallar deyirlər ki, maus əsas hissə deyil. Onu yaddan çıxardırsınız. Gedir bu abzas bizə lazım deyil. Fərdi kompüterin əsas hissələri bu 4-dür. Hamsi əsas hissədir. Hamsı. E, yəni ona görə bu abzası çıxardım deyirəm ki, beynimizi qarışdırmasın. Lazım olan isə onsuz da buranın bağlı, mən slaytdə demişəm sizə. Ə e, gəldik bura. Dövlət qulluğunda və magistrə normalda bunu soruşurlar. Gəldik bura, şəkil 3. Sistem bloku, sistem bloku haqqında hər şey danışdım yəqin ki. Əlavə olaraq sistem bloqunun ön tərəfində diskovodlarla bərabər yandırıb söndürmə düymələri, bir də müəyyən işıqlar olur ki, o işıqlara indikatorlardır, yəni göstərici işıqlar deyillər. Və məsəl üçün kompüter yananda hansısa bir işığın orada yanıp söndüyünü görə bilərsiz və ya diskovoda disk qoyanda hansısa bir diskin üstündəki işığın yanıp söndüyünü görə bilərsiz. Bunlar əlavə göstəricilərdir, indikatorlardır. Kompüterin işlədiyini, diskovodun işlədiyini və s.ə bunun kimi məlumatları bizə verir. Ana plata Şəkil 4 ayrıca ana plataya baxdıq. Ana platanın üzərində həmçinin portlar yerləşir. Portların funksiyası kənardan qoşulan qurğular ilə kompüterin kontaktını, əlaqəsini təmin etməkdir. Ana plata üzərində chipsetlər əhəmilidir. Bunlara da diqqət edirsiniz və daha sonra portların izahı gəlir. Çoynə portlarımız da var burada. Ümid edirəm ki imtahanda düşməz. Amma nə olar, nə olmaz. Onlara çox etibar yoxdur. Ona görə bax burada sıralı formada öyrənim bunları. PS e, PS2 portları, PS2 portları bir-birinin eyni portlardır xarici görünüş baxımından. Burada niyə 1 2 yazılıb? Bunlardan biri hə mouse üçün, bəli, rənginə görə fərqlənirdi. Biri mouse, biri də klaviatura üçün nəzərdə tutulurdu. Ona görə e, indi gəlin belə eləyək də burdan yadda saxlamaq çətin olar. Şəkillər üzərində biz portları öyrənək. Şəkillər üzərində niyə öyrənirik? Siz bunların böyəcərlə təyin görmüsüz. Şəkillər üzərində də baxsaq, yəqin ki, daha rahat yadınızda qalacaq. Amma əvvəlcə istəyirəm belə bir şey eləyək. Baxın. Bu USB ilə bağlı olan şəkildir. USB-ni hamımız tanıyırıq da istifadə edirik. Birinci növbədə yadda saxlayın, bax bu USB başlığı. Ümumilikdə USB kabel. Bu isə portdur. Yəni bu port deyil, ha? port onun taxıldığı yerdir, kompüterin üstündə olan hissə. Yəni portlar deyəndə bunlar başa düşülür. Və ya kompüterin üzərində olan bu, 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 belə. Bu bizdə isə başlıqlardır. İndi ən yuxarıdan başlayırıq. PS2 portları. Şəkildə diqqətlə baxasınız, burada klaviatura, burada da mausun şəkli var. Yəni klaviatura və maus üçün nəzərə tutulurdu bunlar. Köhnə versiyalarda laptop evellər yerlərini dəyişdirirdi, işləmirdi. Sonra təzə çıxan biraz bunu da təkmilləşdirdilər ə orada artıq klaviatura ilə mausun yerinə səhv salanda da işləyirdi, bir problem olmurdu. Amma təbii ki, USB-nin ortaya çıxması ilə bərabər bunlar nəslə kəsildi. Digər bir köhnə portumuz COM portudur. Bu PS-dən də köhnə bir portdur. Zəyif bir port idi. Lap ilk mauslar kəşf olundanda COM-la qoşulurdu. Sonra xarici modemlər var idi, əvvəllər istifadə olunurdu. Xarici modemlər COM portu vasitəsilə qoşulurdu, amma yenə də USB bunun daxilində çıxdı və köhnə printer birdən qarşınıza çıxsa, bəlkə bu LPT portunu orada görərsiz. LPT portu buna paralel port da deyirlər. Paralel port bu ad da məşhurdur. Əvvəllər printer skaner kimi qurğuları qoşmaqdan ötürü istifadə olunurdu. Yenə USB bunun daxilində çıxdı. Yəni burada ilk 3 dənəsi belə deyək, nəslinin tükənməsinə səbəb olan port USB portudur. Jezbii portu universal port olaraq da adlandırılır bunu. Ə, qoşulma formatı daha universaldır və bir çox qurğuları əvəz edə bilir də ya çox istifadə olunur və digərlərinin də sıradan çıxmasına buna görə səbəb olur. Və gəldik bura. Bu VGA portudur. Məcəllədə istifadə edirsiniz, proyektordan kompüterə qoşanda istifadə edirsiniz, görüntünü ötürən portdur. Və ardıcılığa pozub gəlirəm bura. Bu ən aşağıda olanda HDMI portudur. Bu da görüntünü ötürür. Amma HDMI-da səs ötür. Bəli, əlavə olaraq səs ötürə bilir. Bir də HDMI-da HD, yəni yüksək keyfiyyətli görüntü ötürmə imkanı var. VGA ilə müqayisə daha keyfiyyətlidir. Yəni bəzi proyektorların kolonkası olur üstündə. Əgər VGA ilə birləşdirərsənsəlsə, o proyektorun kolonkasından səs çıxmayacaq. Kompüterdən səs çıxacaq. Amma HDMI-lə birləşdirsəsə, HDMI həm görüntünü, həm də səsi ötürür. Ona görə artıq orada səs eşitmə imkanımız da olacaq. Bunları da belə müqayisəli yadda saxlayarsınız. Geldik bu LAN portuna. LAN Local Area Networking qısaltmasıdır. Local Area Network lokal şəbəkələr. İnternetə və ya lokal şəbəkəyə kompüteri qoşmaq üçün istifadə olunan bir portdur. E, demək olar ki, kompüterlərin, noutbukların əksəriyyətində bu port mövcuddur və siz evdə internetə qoşulmaq üçün də bunu istifadə edə bilərsiniz. Həmçinin lokal şəbəkələrdə e, bununla bağlı test işləmişdik biz. Serverlər, e, işçi stansiyaları, işçi stansiyalarının lokal şəbəkəyə qoşulması üçün bu portdan istifadə olunur. Biraz mövzudan kənaralaşacağam. Mən hal-hazırda kabel vasitəsilə kompüteri internetə bağlamışam. Bax, evdə Wi-Fi var, təbii ki, amma kabel ilə qoşulma hər zaman daha idealdır və daha yüksək sürət verir sizə. Böyük ehtimal ki, bu dərs bundan əvvəlki 2 dərsdə mənim səsimin kəsilməsi, qırılması, əgər internet problemi sizdə olmayıbsa, böyük ehtimal ki, bunu görməmisiniz, rastlaşmamısınız. Amma mən kabel əvəzinə e, Wi-Fi şəbəkəsi ilə qoşulsam, bu zaman qırılmaların olma ehtimalı e, daha yüksək olur. Ən azından belə fikirləşin. Wi-Fi-ı siz açanda telefonda da belədir də, bir neçə saniyə keçir axı, ta axtarsın, tapsın. Bax, əgər internetdə məsələn 0.1 saniyə belə qırılma olsa, Wi-Fi aralanır və təzədən qoşulmağa çalışır o təzədən tapanda, axtaranda, tapanda, birləşəndə vaxt gedir və o müddət ərzində artıq mənim səsim qırılacaq. Amma kabel vasitəsilə birləşdirəndə birbaşa kontakt olduğuna görə o Wi-Fi dalğanı üçün heç nə nəsə kimi problemlər olmur. Və o 0.1 saniyə kimi qırılmalar və sair bunlar nə qədər internetin sürətli olsa da belə qırılmalar olur. Bu qırılmalar artıq problem çıxarmır. Onda başqası sizin Wi-Fi-ınızdan istifadə edə bilmir də tək özünüz istifadə edirsiniz. Bunun da 2 növ formatı var. Mən ə bu lan kabelini almışam və o evdəki wi-fi aparatı var hey o wi-fi aparatının arxasına baxsanız orada lanı qoşmaq üçün ötürür 4 dənə, 3 dənə, 2 dənə belə çıxışlar olur. Mən bunun arxasından gətirib kompüterə qoşmuşam. Axı normalda necə edirsiniz? Kabeli gətirib taxırsınız bura da wi-fi aparatının arxasına. O kabeli çıxardıb o kabelin özünü kompüterinizə qoşsa sizdən başqa heç kim istifadə edə bilməyəcək. Hə. Amma mən burdan kabelə gətirib taxmışam ki, məsələn mən dərsdə olanda evdə nəsə internetə daxil girmək istəsələr girsinlər. Modemləri südə satırlar bu gün həqiqətən böyük karyera ailəcə olaraq qoşmaq üçün. Eee Port, portlar da portlara qoşursunuz. Bəli, ayrıca olaraq olur, amma məsələn mən 10 metrli 10 metrlik kedi almışam, yəni onun qısa ıh. uzunluğu az olanları normalda verirlər o mənzilində. Ha, mən də mən də gətirmişəm. Bəli. Siz evdə onda eləyə bilərsiniz. Mənim internetim də zəifdir. Bunun <laughs> sizin internetinizin maksimum sürəti təkcə 10 megabitdirsə, siz nə ilə səzsə də, kabeldə qoşudasınız, nə ilə səzsə də, o 20 megabit verməyəcək. 10 megabit. Ya, hə, bu maksimum 30 megabit verəcək. Hə, hə, maksimumu maksimumu 10dusa 10 megabit 10 10 10 verəcək. Ya o sizin in istəyin, o artan deyil, amma təbii ki, Wi-Fi ilə qoşulma ilə müqayisədə fərqi hiss edəcəksiniz. Ya ən azından belə fikirləşin, baxın, mən əgər Wi-Fi ilə internetə qoşulsam və evdə kimsə videoya baxırsa, o video bilirsiniz də, interneti çox çəkir özünə. Bu mənim dərs keçməyimə mane ola bilər. Amma kabel ilə qoşulmuşam deyə interneti mənə verir və məndən artıq olan interneti o birsələr istifadə edə bilərlər. Yəni 20 dənə kompüter bu dəqiqə qoşulsa internetə, mənə heç bir təsir olmayacaq. Wi-Fi ilə qoşulsalar. Amma məsələn sizdə kabeldən qoşulsaz, evdə məsələn elə bir üstünlük əldə edə bilərsiz. Digərləri sizin sürətinizə təsir etməyəcək. Ha, hə, hə, kabel ilə qoşursanız, bəli, bu tip üstünlüklər əldə edəcəksiniz. Bu belə, bu da əlavə bir məlumat, USB-dən danışmayaq. Ha, hə, burada USB A, USB B, Veb, USB C, Type C var ya, bu son telefonlarda gəlir. Belə oval kimidir. Tərsində də taxsaz gedir, necə taxsaz gedir. O da USB-nin versiyasıdır, onu da yadda saxlayın. Bu mikro USB və s. deyirik, bunlar hamısı USB-nin versiyalarıdır. Bunlar da belə yadınızda qalsın. Və gəldik bu da audio portlardır. Eee mikrofonların və kolonkaların qoşulması üçün istifadə eləyə biləcəyimiz bir portdur. Bu da belə. Baxaq görək necə yaddan çıxartdıq. E, LPT düzdür, orta məktəb kitablarında bunu yadıma sala bilmirəm. Məncə orta məktəb kitablarında yoxdur. LPT paralel portdur. Və bununla bağlı sualları mən miqdə görməmişəm, amma magistrda görmüşəm LPT kons növ portdur, paralel portdur. Və həmçinin PS2 də, COM da, hə, həmçinin USB bu 3 dənəsi də ardıcıl ardıcıl port adlanılır. LPT paralel. Bax bu, bu. Hə, yadda saxlamaq olundu. Hə, bəli, bəli, bəli. Elə əksəriyyət o formada yadda saxlayır. Bax bu LPT-nin ortasındakı P-dən elə paraleli yadda saxlayın. Paralelin P-si imiş kimi. Paralelin P-si deyil, nə isə o formada yadda saxlayanda rahat yadda qalır. Bəs bu ardıcıl və paralellik anlayışı nədir? Bu işin fiziki tərəfidir. İnformasiyanın, siqnalların naqilin içində ötürülməsi ilə bağlıdır. Paralel portda informasiya paralel şəkildə ötürülə bilər. Ardıcıl portlarda isə bir düz xətt, ardıcıl formada bir-birinin arxasında məlumatlar gedirlər. Yəni ondan bizim çox bir işimiz yoxdur, o fiziki işin fiziki tərəfidir. Bu da belə portlarla da bağlı danışdıq və kontroller driveri bir də bu kontroller və driver haqqında da danışıram və gələn dəfə davam edəcəyik növbəti hissədə. Deməli, harda qalmışdıq biz? Bu yaddaş çiplərində qalmışdıq. Bunun aşağısına bir də boş slayt əlavə eləyirəm və bu kontroller driver çox-çox-çox əhəmilidir. Çox, çox Ona görə bu hissəyə diqqətli qulağasın. Bax bu mənim notebookum. Və Mən bir də nə getdim, əlavə olaraq printer aldım, gətirdim. Bu printeri USB vasitəsilə qoşdum kompüterimə. Kompyuterdə yandırdım, bir dənə Word faylı var, Word faylında açdım. E, Printerə kağızları qoydum, elektrik cərəyanına da qoşdum bu printeri təzə almışam amma. Və Ctrl P-ni vururam, çap eləməyə çalışıram, amma çap prosesi baş vermir. Ümumiyyətlə printerin adı çıxmır. Niyə? Driveri yoxdur ona görə driveri yoxdur. Normalda printer kimi qurğuları alanda, ee qutunun içindən bir disk çıxır. Həmin diskin içində driver proqramı olur. Həmin driver proqramı kompüterə yazandan sonra artıq kompüter ilə həmin qurğu arasında əlaqə baş verir, kontakt baş verir. Və bu proqram sayəsində artıq kompüter printeri tanıyır və bundan sonra mən çap prosesini həyata keçirə bilərəm. Bu belə. Mənim ola bilərəm. Buyurun. Mənim onda siçanın, bir də e, məsələn, klavyaturada, siçanda bunların avtomatik driveri olur da kompüterlərdə. Tək cihazların yox, bir çox qurğuların olur. Veb kameraların, əksəriyyətinin, kolonqaların, mikrofonların bəli. bir çox qurğuların driverləri olur. Bəli. Məlim, bir də ki, skaner üçün də o driver lazımdır. Əlavə bəli. yazılır. Bəli. Əlavə yazılır. Skaner üçün driver əlavə yazılır. Mouseların bəzi oyun mouseları olaraq ki, sağdan soldan əlavə düymələri çıxır. Həmin düymələrin də işləməsi üçün həmin mouseun driverini əlavə yazmalısınız. Amma standart mouse-ulsaz problem yoxdur. Microsoft firması bizə əziyyət olmasın deyə bir çox çox istifadə olunan driver proqramların driverini Windows-un içinə qoyur. Biz rahat formada işləyək deyə. Amma məsələn printer, skaner, məsələn mən hal-hazırda digitizer bu ekranda yazmaqda ötrür. Digitizer istifadə edirəm, qrafik planşet. O tip qurğuların driverini özünüz əlavə yazmalısınız. Bu driverdir. Yəni kənardan, kənardan qoşduğumuz kompüterə qoşduğumuz qurğu ilə kompüter arasında əlaqəni yaradır. İndi bir dənə problem. Mən getdim, bir dənə kolonka aldım, gətirdim və bu kolonkanı da kompüterə qoşdum. Amma o kolonka simdə deyilsiniz ki, olur adətən. Birbaşa kompüter onu tanıyır və səs çıxmağa başladı. Nəyin hesabına? Driver Windowsun içində var. Bəli. Kontrollerin driverin Windowsun içində var, ona görə kompüter bunu tanıdı. İndi keçirik növbəti bir problemə. Növbəti problemimiz nədan ibarətdir? Bax, mən bu printeri USB vasitəsilə kompüterə qoşanda printerin driveri, buna driver indeksində printer yazıram. Printerin driveri avtomatik olaraq fəaliyyətə başlayır, işləməyə başlayır və bu ikisini əlaqələndirir. Əgər mən kolonkanı USB vasitəsilə printerə birləşdirsəm, bu zaman kolonkanın driveri faylita başlayır və kolonkadan artıq səs çıxır. Yaxşı, onda belə bir sual oluna bilər. Mən bu printeri də USB ilə qoşuram. Mən bu kolonkanı da USB ilə qoşuram. Kompüter hardan bildi ki, bu qoşulan kolonkadır, yoxsa printerdir? Birdən driveri səhv çağırsa, məsələn mən kolonkanı qoşanda səhvən bu printerin driverini çağırsa, printerin driveri bu qurğunu tanımayacaq axı. Universal qurğu olduğuna görə tanıyacaq inşallah. Eee, bu kontrollerə birdə onun. Bəli. Bu funksiyanı yerinə yetirən xüsusi bir mikrosxem var, kontroller. Bu qurğudur. Xüsusi bir mikrosxemdir. Kontrollerin funksiyası nədir? Bunu belə deyirəm həmişə yadda qalsın deyə. Bax, otaqda oturmusan, məsələn, sinifdəsən, qapını tıkılladırlar və ya hansısa bir otaqda sən qapını tıkılladılar desən, kimdir? Bax, kontrollerin funksiyası budur. Kimdir? Siz USB-nin bura taxan kimi, kontroller bir dənə tərsinə siqnal göndərir. Qurğunu tanıyır, printer. Qurğunu tanıyan kimi avtomatik olaraq printerin driverini çağırır. Kolonkanı qoşursunuz, eyni formada kontrolleri bir tərəfən tərsinə siqnal göndərir geriyə doğru. Kimsən, hə, kolonkasa və kolonkan driverini çağırır. Avtomatik olaraq hansı qurğunun qoşulduğunu bilir və həmin driveri çağırır. İndi mən sizə bir şey göstərəcəm, daha doğrusu göstərə bilməyəcəm, səsinə eşitməyinizi istəyirəm. Ümid edirəm ki, səsə gələcək sizə. Bax, digitizer, qrafiki planşeti mən kompüterdən ayırıram və təzədən kompüterə birləşdirirəm. Burada bir səs gəldi. Ümid edirəm ki, sizdə də gəlir mənim səsim. Bəli, gəldi. Hə. Bu səs nə deyir mənə? Bu səs deyir ki, mən qurğunu tanıdım, kontroller qurğunun nə olduğunu bildi, bildi və driveri çağırdı. Yəni USB-ni taxan kimi, digitizerin gözbəsini kompüterə taxan kimi avtomatik olaraq kontrollerin bunun kimi olduğunu təyin edib və driveri çağırır. Və artıq mən ekranda yaza bilərəm. Mən tam başa düşmədim ki, kontroller yəni kompüterin içərisində yerləşir. Yəni bəlkə də dedik, ana plata üzərində. Ana plata üzərində yerləşən bir mikrosxemdir. Onun funksiyası hələ qoşulan qurğuların kimliyini müəyyənləşdirməkdir. Driver isə əlavə bir proqramdır. Bəzən Windowsun içində olur, bəzi qurğuların driverləri, bəzən isə necə ki, bayaq printer misalında dedik, biz özümüz yazırıq. Amma kənardan hansısa bir qurğunu kompüterə qoşursunuzsa, Mütləq şəkildə həmin qurğunun driveri olmalıdır. Ya əvvəldən Windows-un içinə yazılıb, ya da siz yazmalısınız. Əks halda bir də ki, anlamayacaq bəli. Telefonlarda da olur i-driver və proqramı, həm e şey. Yoxsa mən qarışdırıram? Eee, Android-in içində gəlir normalda, kənardan qoşulmalar və s. elə tənliyin şeylər. Ola bilər nəyin nəsinə adının oxşarlığı olub. Ya o hə, telefonlarda o ə... əlavə driver yazmaq üçün bir şeylə qarışmış. Hə Necə? Suallarda səbətdə adam çaşır. Proqram olsa driverdir, sxem olsa qurğu olsa controllerdir. Hə, bəli, bəli, bəli. İndi bilisiz bizim əslində problemimiz nədan ibarətdir? Model suallarda belədir ki, xarici qurğunun işini idarə edən proqram necə adlanır? Cavab: driver. driver. Eyni sualı verir belə bu şəkildə. Xarici qurğunun işini idarə edən mikrosxem necə adlanır? Hə, mən ha mən də demirdim. Proqram desə, dr driver, test, xəm desə, qurğu desə, kontrol deyir. Hə, hə, amma o heç xoşa gələn bir şey deyil də. Sizin dediyiniz kimi testlər də salırlar, amma o heç xoşa gələn bir şey deyil. Çünki hə, o 30 dəqiqə cavab verməyə oturursan, sadəcə əzbərləmək belə kifayətdir. Yəni məsələn, acil dərs izah eləyəndə şagird nəsə bununla bağlı bir sual versə, o qurğu deyəndə budur, proqram deyəndə budur şeyi siz vəziyyətdən çıxartmayacaq, yəni. Heç bir şəkil hə də. Yəni onu ça çaşdırmaqdan ötr belə sual verməkdəsə hə, mahiyyəti. Yəni heç hə. hə. bilmirsən, sorusuna baxarıxdı. Yox, olmaz da. Yəni öyrənməyə başlamısan, tam öyrənəndə. Və birdən indi adam nalığına gəldi, dedi ki, indiyə qədər mənasız ezbər suallar salınıb, gəl onun mahiyyətini soruşaq kontrollerin. Yəni birdən ağıllandılar ordakılar. İndiyə qədər ağıllanmayıblar, sizin vaxtınızda ağıllandılar. Onda nə olacaq? Amma belə biz gözləyirik. Yəni ağlımda keçsəz ağlanmalılar ki, yəni heç bir müəllim orta məktəbdə dərs sizin kimi keçmir ki. Orta məktəbdə üzbə öz keçirlər də ona görə. Yox, heç kim kimi ketsə də var idi, yəni belə zəh eləsələr. Hə, nə bilim, bilmirəm, bilmirəm. E, yəni yəqin ki keçənlər çoxdur, ola bilər sizə orta məktəbdə sənəət yaratsınlar, müəllimlər də məcbur ol keçərlər.